Azərbaycanın Qida Təhlükəsizliyi Agentliyi ilə artıq uzun müddətdə əməkdaşlıq edirik. Mənə də həmişə maraqlı idi ki, Azərbaycana səfər edeyim və Azərbaycandakı olan vəziyyətlə tanış olum. Hal-hazırda burada inkişafın şahidi oldum. Görürəm ki, bu inkişaf olduqca səmərəlidir. Əlbəttə ki, biz buna arxain ola bilmərik və dayana bilmərik. Bizim işimizdə dayanmaq düzgün olmaz. Biz davamlı şəkildə düşünməliyik və fikirləşməliyik. İnkişaf üçün hər iki tərəf çalışmalıdır. Dövlət qurumları maliyyə dəstəyi ayırmalıdır. Məncə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi bu istiqamətdə uğurlu olacaq.